Hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bugün bizim növbəti buraxılışımızdır. 30 dəqiqə növbəti buraxılışı və gördüyünüz kimi tam fərqli məkan. Amma bu məkan nə Xırdalanda yerləşir, nə Ləkbətanda, nə Gənclikdə. Bu məkan Novogorskda, Moskva vilayətində yerləşir. Və burada ilk dəfə olaraq bizim veriliş, demək olar ki, xaricdən yayımlanır. Buna da bir səbəb var. Bu məkan bizim həm yerlimiz İlqar Məmmədovun qılınc oynatma mərkəzidir. Və bu mərkəzin ən belə fəal, ən qalmış yetirmələrindən biri, o da bizim həm vətənimizdir, həm yerlimizdir. Buyurun, özünüzü təqdim edin. Salam, mənim adım Leyla Piriyevadır. Siz Rusiyada doğulmusunuz, Rusiyada yaşayarsınız, Rusiyanı təmsil edirsiniz. Bəs bir milliyyətcə özünüzü Rus, yoxsa Azərbaycanlı hiss edirsiniz? Əlbəttə ki, özümü Azərbaycanlı kimi hiss edirəm. Mənə elə gəlir ki, artıq görünüşümdən bunu bilmək olar. Çətin belə görünüş və özünü Rus kimi hiss edəsin. Yaşadığınız yerdə bu sizə həyatı boyu hər hansısa bir problem yaratmayıb mı, özünüzü Azərbaycanlı kimi görmək? Yox, qətiyyən. Düşünürəm, Rusiya elə bir beynəlmiləl ölkədir ki, burada belə bir problem yaşanmır. Ən azından mən bunu heç vaxt hiss etməmişəm. Belə ad və soyadla necə oldu ki, məhz bu idman növü ilə, qılınc oynatma ilə məşğul oldunuz? Axı, bu qədər digər idman növləri var. Sadəcə 11 yaşımda bir dəfə məşqə gələndə anladım ki, bu idman növü mənə ləzzət edir. Burada məşq etmək, qalib gəlmək xoşuma gəlir. Əsl qadın kimi danışdınız. Bu 20 ildə bir dəfə belə olmayıbmı ki, demişsiniz, bəsdir, artıq bezmişəm, bu yoldan çıxıb başqa bir yolla həyatımı davam etmək lazımdır. Əlbəttə olub. Ən əsas da belə bir məqam səndə heç nə alınmayanda baş verir. Və bütövlükdə heç vaxt deyə bilmərəm ki, həyatımı yalnız idmana həsr edəcəm. Mənim üçün hər zaman hər hansısa yeni bir işdə özümü sınamaq maraqlı olub, amma bilmirəm konkret nəyi. Lakin mən idmanı sevirəm. Qılınc oynatmanın üç növündən niyə şpaqanı, sabriyanı deyil, məhz rapiranı seçdiniz? Çünki seçimim yox idi. Mən Rostovda başladım idmanla məşğul olmağa və orada qılınc oynatma idman növünün yalnız rapira bölməsi var idi və ilk məşqçim Zoya Yuryevna çox yaxşı idi. Onun dünya və olimpiya çempionları olan şagirdləri vardı. Valideynləriniz öncədən sizi dəstəkləyirdilər, yoxsa əvvəl seçiminizə etiraz edirdi? Məsələn, atanız demirdi mi? Ay qızım, bu nə idman növüdür seçmisən? Bəlkə gəl qoyum səni gimnastika bölməsinə. İndi sizi təcrübləndirəcəm. İş ondadır ki, elə atam özü mənə qılınc oynatmaya gətirib. Anam əvvəl anlaya bilmirdi ki, niyə məhz qılınc oynatmanı seçdi. Lakin mən özüm hesab edirəm ki, bu qadın üçün daha yaxşı idman növüdür. Çox incə və zərifdir. Valideynlərdən söz düşmüşkən, bəlkə onların sevgi tarixçəsini bizə danışardınız. Necə oldu ki, tanış oldular, görüşdülər, ailə qurdular? Onların sözü ilə desək, bunun doğru olub-olmadığına əmin ola bilmərəm. Onlar Volqodonsk şəhərində, institutda oxuyarkən tanış olublar. Anam Sibirdən ora gəlib, atam Bakıdan. Və orada ilk dəfə tanış olublar, görüşüblər, bir-birlərinə vurulublar. Və siz özünüz niyə indiyə kimi tanış olmamışsınız, sevməmişsiniz və ailə qurmamışsınız? Çünki mən hər zaman məşq edirəm, zaldan çıxmıram, burada isə heç kəs yoxdur.
Əslində, heç bilmirəm bu suala necə cavab verim, lakin doğrudan dediklərimdə həqiqət var. Çünki vaxtımın çox hissəsi məşqlərdə və yarışlarda keçir. Qalan hissəni isə bərpa olursan və ya doğmalarına vaxt ayırırsan. Ona görə artıq vaxt qalmır. Həm də əks cinsi nümayəndələri ilə problem yaşayıram. Xoşuma gələn insanlara rast gələ bilmirəm. İnanıram ki, bu verişdən sonra sizin pərəstişkarlarınızın sayı, xüsusən də Azərbaycanda, qat-qat artacaq. Bəs bu insan hansı kriteriyalara uyğun gəlməlidir? İçki içməsin, sigaret çəkməsin? Там гүл багыштасын. Каким должен быть он? Mənim özümə oxşasa yetər. İstədiyim kimi olsa yetər. Bu standart istəyirəm. Hansı Məsuliyyətli olmalıdır, güclü xarakteri olmalıdır, mütləq yumor hissi olmalıdır, mehriban olmalıdır, pul qazanmağı bacarmalıdır. Bəs bütün bu kriteriyalar olsa, amma yaraşıqlı olmasa? Yaraşıqlı deməzdim, mənim üçün əsas xarizmadır. Əlbəttə, boyu 1.80-dən çox olsaydı pis olmazdı. Отлично. Эла, ахтарар. Хочу я замуж хочу. Mənim telefon nömrəm. Bizə müraciət edə bilərsiniz. Bu məsələni ciddiləşdirmək istəyənlər. Ailədən danışdıq. Sizin bacınız da var. Onunla münasibət necədir? O sizi dəstəkləyir, yoxsa əksinə deyir ki, bu nədir? Sən 20 ildir nə işlə məşğul olursan? Mənim bacım ailəm kimi məni hər zaman dəstəkləyir. O mənə çox yaxın olan bir insandır. Mən onu çox istəyirəm. Və belə bir sual yaransa ki, kimi daha çox istəyirəm, ananı, atanı, yoxsa bacını, mən çox güman ki, bacımın adını çəkərdim. Ümid edirəm ki, valideynlərim bu verilişi görməyəcəklər. Biz bir yerdə böyümüşük, əvvəl mən onun üçün nümunə idim. Hər zaman məni təkrarlayırdı. Böyüyəndən sonra artıq mən onunla məsləhətləşirəm və bilirəm ki, o hər zaman məni dəstəkləyəcək. Bəs sizin üçün nümunə kimdir? Həm idmanda, həm də həyatda. Konkret bir insanın adını çəkə bilmərəm, amma ünsiyyətdə olduğum bütün mənə yaxın insanlar mənim üçün nədəsə nümunədir. Misal üçün, mən kiminləsə dostluq edirəmsə və ya onu sevirəmsə, deməli, onda məni heyran edən hansısa bir cəhətlər var və mən onlara bənzəmək istəyirəm. Konkret bir insan yoxdur. Konkret bir insan yoxdur.
İdmançıların əsasən kinoda kumirləri olur. Misal üçün karatetçilər Bruce Lee'nin qəhrəmanlarını, kickboksçular Van Damme'ın qəhrəmanlarını sevir. Bəs qılınca oyunu adamların, konkret sizin sevimli kino qəhrəmanlarınız var? Yox, qətiyyən. Kinoda sadəcə bir obrazdır. Bunu mən artıq uşaqlıqdan alıram. İdmanda belə insanlar var. Hansında ki, mən müəyyən fənlər görürəm və bəyənirəm və ya onların nəyəsə münasibətini bəyənirəm və onlar mənə nümunə olur. Hansı idmançı sizə konkret nümunədir? Yəqin ki, mənim üçün ilk olaraq avtoritet olan Larisa Karabeynikovadır. Onun iradəsi hər hansı çətinliyi dəf edərkən əzimkarlığı. Mən deyə bilmərəm ki, idmanda nəyisə rahat əldə etmişəm. Hər zaman çox çətin idi, amma ona baxanda rahatlaşırdım. Və indi də nəsə alınmayanda onunla ünsiyyətdə oluram. Bu insan... Siz pozitiv və gülərlisiniz. Lakin hər bir pozitiv insanın içində adətən kövrək biri yerləşir. Siz də eləsiniz. Sonuncu dəfə nə vaxt ağlamışsınız? Sonuncu dəfə bir gün əvvəl yarışlarda ağlamışam. Uduzanda, bəli, 30 yaşım var, amma hələ də uduzanda ağlayıram. Bir də məni kiminsə hər hansı xoşuma gələn bir hərəkəti ağlada bilər və bir də həyatımda nəsə alınmayanda. Bu da tez-tez baş verir. O qədər. Sadəcə belə filmlərə baxmaq istəmirəm. Bilirəm ki, ağlayacağım. Leyla Piriyeva qılınca oynatmadan başqa həyatda nə bacarır? Müxtəlif oyunlar oynamağı bacarıram. Şahmat, nərd, kart, domino. Və bir də at çapmağı sevirəm. Ən böyük arzum nə vaxtsa at tövləsinin sahibi olmaq və hər gün at çapmaq imkanına malik olmaqdır. Bundan əlavə, əlbəttə, hərdən yemək hazırlayıram. Çox nadir vaxtlar olsa belə. Maşın sürməyi xoşlayıram.
Azərbaycan yeməklərini hazırlaya bilirsiniz. Bəli, bilərəm, lakin adətən onları hazırlayanda bacıma zəng edirəm. Məncə o hər şeyi bişirməyi bacarır. Azərbaycan yeməklərinin hazırlanması üçün lazım olan bütün ingridiyentləri, nəyi hardan almaq lazımdır soruşuram. Bəs yeməyə nə xoşlayırsınız? Əlbəttə ki, plov. Sonra o balaca pelmenlərlə sup olur. Bəli, düşbərə. Sonra dolma, bir də ki, şirin şeylər. Mürəbbələr, xüsusən də qoz və heyva mürəbbələri. Əziz dostlar, deməli, əgər bu qızın ürəyini zəbt etmək istəyirsinizsə, özünüz də 1-2 banka mürəbbə götürüb, gedin bu qızla restorana düşmələyib. Bəli, ürəyimə keçən ən vacib yol məni yaxşı gedizdirməkdir. Dediniz ki, atları və müxtəlif oyunları sevirsiniz. Bəs elə bir peşə var mı ki, qılınc oynatma onu sizin üçün məhv etdi və siz artıq bu peşədən də vaz keçdiniz? Məhv etdim. Bilirsiniz, belə uşaqlar var ki, uşaqlıqdan kim olacağını deyirlər. Amma mən indiyədək bilmirəm kim olacaq. Hələ ki, qılınc oynatma məndə heç bir digər peşəni məhv etmir. Belə bir peşə var ki, siz orada ümumiyyətlə özünüzü görmüşsünüz. Və heç bir halda onunla məşğul olmayacaqsınız. Hər bir peşə ki, orada səhərdən axşama kimi bir yerdə oturub kağız kağızla məşğul olmaq lazımdır, bu peşələr mənlik deyil. Ümumiyyətlə, hər gün eyni bir şeylə məşğul olmaq, standart rejimdə işləmək mənlik deyil, darıxıram. Sizinlə sağollaşarkən demək istərdim ki, arzum odur ki, gələcəkdə də bu mərkəzə gələndə, bu mərkəz haqqında danışanda əmin olaq ki, burada Rusiya yığma komandasının tərkibində Azərbaycan xalqını təmsil edən və yeni-yeni uğurlar qazanan bir xanım qılınc oynadan var. Çox sağ olun, mənim üçün çox xoşdur. İnandıram ki, siz bu barədə işləyəcəksiniz. Hörmətli tamaşaçılar, vaxtımız bitdi və mən çox təəssüf hissiylə qeyd etmək istəyirəm ki, biz ayrılmaq məcburiyyətindəyik. Субтитры сделал DimaTorzok